Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Bu günün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Sabah Azərbaycan Milli Məclisinin növbədənkənar sessiyada ilk plenar iclası keçiriləcək. Sabah Azərbaycan Milli Məclisinin növbədən kənar sessiyada ilk plenar iclası keçiriləcək. İclasin gündəliyinə 23 məsələ daxildir. Bunlar təhsil haqqında, məşğulluq haqqında, normativ hüquqi aktlar haqqında, siyasi partiyalar haqqında, dövlət rüsumu haqqında, sərhəd qoşunları və s. qaydalarına, əmək məcəlləsinə dəyişikliklər, o cümlədən bir sıra dövlətlərlə imzalanmış sənədlərin ratifikasiyasıdır. Qeyd edək ki, Milli Məclisin növbədən kənar siyadə ikinci plenar iclası iyunun 29-da keçiriləcək. Rikter Abel Məhərrəmovun Səfiroğlu Anar Məhərrəmov çaxır alvəli ilə məşğuldur. Rektorun Səfiroğlu çaxır alvəli ilə məşğuldur. Yaxud Abel Məhərrəmovun restoranlarına İspan şarabı necə gəlir? Bakıda fəaliyyət göstərən Mona Liza, Monte Kristo kimi restoran şadlıq evlərindəki qiymətlərdən əksəriyyət xəbərdardır. Bu restoranlarda bir nəfər üçün yerin qiyməti 100 manata yaxındır. Qiymətlərin bahalığını isə həm orada verilən spirtli içkilərin, şarabların baha və təmiz olması ilə əlaqə gələndirirlər. Azadlıq İnfo-ya danışan mənbənin sözlərinə görə, bu restoranlara şərablar birbaşa İspaniyadan gətirilir. Kimin və necə gətirilməsi barədə məlumat verən mənbənin sözlərinə görə, bu işdə Azərbaycanın İspaniyadakı səfiri Anar Məmmədovun xüsusi xidmətləri var. Həmin restoranlar Bakı Dövlət Universitetinin rektoru Abel Məhərrəmovundur. İspaniyadakı səfir də onun oğludur. Yəni o restoranlar onların ailə biznesidir. Anar Məhərrəmov da bu biznesə öz töhfəsini verir. İspaniyadan çaxır göndərir. Beləcə həm onların obyektində təmiz İspan şərəbi olur, həm də onlara çox ucuz başa gəlir deyə məndə bildirib. İnzibatı həbs almış hüquqşünas Emin Aslan Pandatdədə başına gələnləri danışdı. Məni bandatdildə əsasən Meydan TV və Amerikada təhsil almağın barədə sorğu-sual etdilər. Bunu Genç Fəal Əmin Aslan iyunun 18-də Bakı Apellyasiya Məhkəməsində 30 günlük inzibati həbsəqda qərardan verilmiş şikayətə baxarkən deyib. O bildirib ki, Nərmanov rayon məhkəməsinin qərarından onun iyunun 15-də Nərmanov parkında söyüş söydüyü və bu səbəbdən saxlanıldığı yazılsa da, bu yalandır. Mən ayın 4-də saxlanmışam. Nişanlanacağım xanımla birlikdə Park Bulvarın qarşısında olarkən 4 nəfər mülki geyimlə yaxınlaşdı. Onlarla birlikdə getməyimi tələb etdilər. Mən də heç bir müqavimət göstərmədən razılaşıb getdim. Məni Bandateli apardılar. Bir qədər sonra bir nəfərin yanına apardılar. Niyə Amerikada oxumağın, kimin dəstək verməsi, Meydan TV ilə əlaqələrin barədə soruşdular. Dədim ki, əvvəllər ora köşe yazıları yazmışam. 2 ildir heç bir əlaqəm yoxdur. Soruşdular ki, oradan kimləri tanıyıram. Nə qədər maaş alırlar? Sabah Trans-Anadolu boru qaz kəməlinin açılış mərasimi baş tutacaq. Sabah Azərbaycan təbii qazını Türkiyəyə, oradan da Avropaya nəql edəcək. Trans-Anadolu boru qaz kəmərinin açılış mərasimi baş tutacaq. Əskiş şəhərində baş tutacağı açılış mərasimində Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğanla yanaşı, boru kəmərində pay sahibləri, bir çox ölkənin dövlət və hökumət başçıları, energetika nazirləri, enerji şirkətinin rəhbərləri də iştirak edəcək. Kesə növbəti xəbərimizə. Beyləqanın icra başçısı nəyə görə iş adamını özünə köməkçi təyin edib? Bir neçə gün öncə Beyləqan rayon icra başçısının müəmmalı köməkçi təyinatı haqqında mətbuatda xəbərlər yazılmışdı. Beyləqan icra başçısının köməkçisi kimdir? Bir müəmmanın izi ilə başlıqlı yazıda bildirilmişdi ki, icra hakimiyyətinin rəsmi internet saytında başçının köməkçisi kimi Məmmədov Tofiq can baxışoğlu göstərilib. Amma bu işin real başçısı başqa bir şəxsdir. Beyləqanlıqdan daxil olan məlumata görə, rayon icra başçısı Vaqif Abdullayev Vtex MMC-nin sahibi Vüqar Aslanovu özünə köməlcə təyin edib. Ağcabədi rayonundan olan iş adamı Vüqar Aslanov Beyləqan rayonunda icra hakimiyyətinin təmir tikinti işləri ilə məşğul olurdu. Son 3 ildə rayonda icra hakimiyyətinin xətti ilə həyata keçirilən bütün təmir işlərini iş adamının şirkəti həyata keçirib. Bugünə çatdıracağlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, sağlam qalın.